Azərbaycan ordusunun hərbi qulluqçusu vəfat edib. Müdafiə Nazirliyi Azərbaycan ordusunun hərbi qulluqçusu əsgər Qorxmaz Elşadoğlu Sadıqovun qeyri-döyüş şəraitində həlak olması ilə bağlı məlumatı təsdiq edib. Faktla bağlı cinayət işi başlanılıb. Araşdırma aparılır. Qeyd edək ki, sərhədlərin delimitasiyası və demarkasiyası prosesi Azərbaycan hərbçiləri tərəfindən xüsusi GPS və xəritələr vasitəsilə həyata keçirilməsinə baxmayaraq Ermənistan tərəfi təxribat törətməyə davam edir.